Aziz Zümrüt Ana, sen bugün tekçe Mübariz Bey'in anası değilsen, bütün mübariz severlerin anasısan, seni şəxsim adımdan səmimi qəlbdən təbrik edirəm, uzun ömür can sağlığı arzulayıram. Qəlbi geniş, üzü nurlu, Qurban Ata, Zümrüt Ana, Evlatları dağ gururlu, Qurban Ata, Zümrüt Ana. Əziz, sevimli, dəyərli analar anası Zümrüt Ana, bugün sizin ad gününüzdür. Ad gününüz mübarək olsun. Allah Taala sizə ən birinci can sağlığı, uzun ömür, xoşbəxt həyat, sevinç saadet dolu günlər arzulayıram. Allah Taala sizi bütün arzularınıza çatdırsın. O gün olsun nəvə, nəticə, kötücə toyu görəsiniz. O gün olsun sizin yüz illiyinizi keçirək inşallah.